Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində magistral yolun tam kənarında yerləşən 2 sot yarım torpaq sahəsinin içərisində yerdən də 9 daş hündürlükdə tikilmiş 4 otaqlı 130 kvadratlıq həyət evimizi təqdim edəcəm. Evin sağ və sol tərəfindən ətrafına keçib baxmaq olur. Padvala girişi qoyulub. Evimiz tam hazır girib yaşaya biləcəyimiz paket kupçalı evdir. Sənədi evin və torpağın kupçasıdır. Evdə mətbəx mebeli, kombisinin radiatorları, aparatı hamısı qoyulub. Həyəti tamit daşla döşənilib. Əlavə boş torpaq sahəsi də saxlanılıb. Evin tikintisi zamanı çox keyfiyyətli materiallardan istifadə olunub. Evin arxa tərəfdən də divarla məsafəsi saxlanılıb. Heç bir qonşu evinə bitişi yoxdur. Həyətinə də bir neçə maşın çox rahatlıqla daxil olur. Sənədi tam kupca, içi dolu evdir. Evin altı beton üstünün kəmərə atılıb. Kanalizasiya xətti birbaşa mərkəzi sistemə qoşulub. Padvaldan keçid edərək evin bütün alt hissəsini gəzə bilirsiniz. Çardağa da giriş qapının üzərindən qoyulub. Evin qiyməti isə 80.000 manatla satışa çıxır. 4 otaq, 130 kvadratlıq ev. Qaz, su, işıq, bütün kommunal xətlər də var. Bu evimizin mətbəxidir. Mətbəx mebeli satış zamanı evin içində qalır. Evin dörd tərəfi qoşadaş, pollarımız laminatdır, qapıları da keyfiyyətli bəyaz qapılardır. Bu isə qonaq otağıdır. Məlumatları sizə bir daha təkrar edirəm. Abşeron rayonu Məhəmmədli qəsəbəsi əsas yolun kənarında 2 sot yarımın içində 4 otaq, 130 kvadrat evin ümumi sahəsi, sənədi isə evin və torpağın kupçasıdır. Qiyməti 80.000 manatla satışa çıxır. Bu da evin yataq otaqları. Hər bir otağın geniş pəncərəsi var. Pəncərələrin hər biri öz həyətinə baxır. Kombisinin aparatına qədər alınıb, sadəcə aparat yerinə taxılmayıb. Bu da növbəti bir yataq otağı. Kanalizasiya sistemi var, kommunallar var. Sənə tam kupça ipoteka ilə də əldə edə bilərsiniz. Qiyməti 80.000 manat. Rial aldığımıza da qiymətli indirim ev sahibi tərəfindən olunacaq. 217 nömrəli marşrut düz evin qabağından keçir. Birbaşa Koroğlu metrosuna gedən avtobusdur. Bu da evin sanitar qovşağı. Sanitar qovşağın aksesuarları qoyulub. Moydadırı, duşu, unitazı, hər biri qoyulub. Bu isə kombinin aparatıdır. Aparatı da taxılacaq. Tam hazır vəziyyətdə sizə təhvil veriləcək. Qiyməti 80.000 manat. Evlə bağlı əlavə sualınız varsa, zəng edərək məlumat ala bilərsiniz. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.